Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinə bugünkü qonağım hüquq müdafiəçisi, konfliktoloq, humanitar tədqiqatlar cəmiyyətinin sədri Əvəz Həsənovdur. Əvəz bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Əvəz bəylə, biz bugün əf söhbətlərindən, eyni zamanda gündəmdə olan bir çox məsələlərdən danışacaq. Əvəz bəy, diqqət mərkəzində dekabr ayının sonuna yaxınlaşırıq və diqqət mərkəzində ən çox müzakirə olunan məsələ əf söhbətləridir. Bu barədə siz birgə işçi qrupun üzvüsüz, hüquq müdafiəçisi olaraq və mətbuata bəzi məlumatlar gedir ki, həmişə olduğu kimi bu ayın axırında həmrəylik günü ilə əlaqədar əf imzalanması gözlənilir. Gözləntiləriniz nədir və hansı işləri gördünüz? Buyurun. Çox sağ olun, Kamran müəllim. Yəni bizim əf-lə bağlı məsələləri müzakirələmək üçün dünən işçi qrupun geniş iclası oldu. Yəni bu demək olar ki bu ildə bəlkə ikinci, üçüncü dəfədir ki, belə bir geniş iclas keçirilirdi və bütün orada təmsil olunan bütün dövlət və qeyri-hökumət təşkilatları nümayəndələri iştirak edirdilər. Və bizim əsas müzakirələdiyimiz məsələ məhz gözlənilən əf fərmanında bizim təqdim elədiyimiz, vaxtı ilə təqdim elədiyimiz mövcud siyahı vardı və o siyahıya uyğun olan insanların adlarının salınması və eyni zamanda yəni bu Azərbaycanda insan hüquqları ilə bağlı vəziyyətin bir az normallaşdırılması ilə bağlı bizim görə biləcəyimiz addımlardan ibarət idi. Və biz hüquq müdafiəçiləri konkret olaraq Novella xanımın rəhbərliyi ilə belə bir siyahı hazırlanıb və o siyahı prezident aparatına da, əf komissiyasına da, beləcə də işçi qrup vasitəsilə təqdim olunub. Həmin siyahıda bizim görmək istədiyimiz və adları cəmiyyətə bəlli olan vətəndaş cəmiyyətinin nümayəndələri, siyasi partiya aktivləri və jurnalistlərin adları orada var. Bu bizim bir arzumuzdur və biz hesab edirik ki, işçi qrupun iclasında da dövlət nümayəndələri və eləcə də parlamentin üzvləri də çox belə ümidlə bizə bildirdilər ki, yəni əf komissiyasının iclasındakı bu sənədlər hazırlanıb prezidentə verilib, kifayət qədər samballı bir gözləntimiz var, kifayət qədər samballı bir əf olacaq və məncə bizim də o siyahıda olan insanların orada olacağına ciddi ümidlərimiz var. Əvəz bəy, demək olar ki, bütün hüquq müdafiəçiləri işçi qrupda fəaliyyət göstərən mediaya verdiyi açıqlamalarda sizin kimi üstörtülü danışırlar. Biz çox maraqlıyıq. Yəni, jurnalist olaraq eyni zamanda vətəndaş cəmiyyətinin üzvləri, eyni zamanda deyək ki, həbsdə olanların ailələri də çox narahatdırlar. Yəni, bilmək istəyirlər, konkret neçə nəfərin, kimlərin adları o siyahıya salınıb və kimlər azadlığa buraxıla bilər. Yəni, siz kimləri təklif etmişsiniz? Biz ona görə hələ üstörtülü danışırıq ki, o səlahiyyət yalnız prezidentin səlahiyyətidir. Onu bildik, imzalayacaq. Yəni, siz kimləri vermişsiniz ki, o kimlərin adını çıxarda bilər və yaxud əlavə edə bilər, bunu bilirik. Amma siz kimlərin adını vermişsiniz? Bizim hüquq müdafiəçilərinin 25 nəfər siyahısı orada da təqdim olundu və ondan əvvəl də təqdim olunmuşdu. Mənim yadıma gəlir, hələ bir neçə ay bundan əvvəl biz hüquq müdafiəçiləri bir yerə toplanında imza olundu və o prezidentə göndərildi. Orada yenə deyirəm, mən də onların hamısının adlarını çəkmək istəmirəm. Ancaq hər halda məhkəmə prosesi bitmiş, məhkum olunmuş siyasi fəallardan tutmuş vətəndaş cəmiyyəti nümayəndələrinə kimi İlqar Məmmədov, Anar Məmmədli, Rəsul Cəfərov, İntiqam Əliyev, indiki siyahıda yəni Xədicə İsmailın adı, sonra Tofiq Yaqublu, Yadigar Məmmədli, Yadigar Sadıxov, sonra deməli Hilal Məmmədov. Yəni bu insanların hamısı kimlər ki ictimai sferada aktiv insanlardır, onların hamısının adı əvvəlcə də verilib. Bu dəfə də biz onu təkrarən demək olar ki, işçi qrupun iclasında səsləndirdik, katibliyə təqdim etdik. Ancaq qeyd eləmək istəyirəm ki, 25 nəfər. Yəni, 25 nəfər idi. Yəni, qeyd etmək istəyirəm ki, yəni, bütün hamı orada bizə bildirdilər ki, və eyni zamanda bu ümumi bir belə bir əhval ruhiyyədir ki, bu prezidentin səlahiyyətinə olan məsələlərdir. Əf komissiyası da təbii ki, bizim verdiyimiz siyahıya uyğun olaraq prezidentə öz təkliflərini verir və prezident özü bu imzası ilə bu siyahını təsdiq edəcək. O, kimin ora düşəcəyini heç kim bilmir.
Ona görə də hamı belə üstörtülü danışır. Əvvəlcədən proqnoz verməkdən çəkinir. Amma yəni siz öz işinizi görmüsünüz, siz həmin o siyahını tərtib etmişsiniz. Ən azından siz siyahıda, siyahıya saldığınız adamların adını yəni rahatlıqla çəkə bilərsiniz ki, biz bunların adını salmışıq. Yox, amma biz... nədənsə hüquq müdafiəçiləri bunu da deməkdən ehtiyat edirlər. Bəlkə də ailələrdə ümid yaratmaq, ailələrdə ola bilər ki, bunu nəzərə alınır. Mən onu, o fikirlə biraz razıyam ki, yəni hüquq müdafiəçiləri çalışırlar ki, biraz belə adamlara artıq boş ümid verməkdən belə çəkinsinlər. Ancaq mən sizə deyim ki, dünən Kontakt Az saytında Turan İnformasiya İhliyinin məlumatında o mən saydığım adlar var idi. Başqa, mən dünən demək olar ki, genişləndirilmiş iclasda ilk dəfədir ki, çıxış iştirak eləyirdim, mən də çıxış eləyirdim. Başqa vaxtlar mən səfərlərdə olmuşam, yalnız belə virtual qoşulmuşam o iclasa. Dünən oradaydım və dünən bizim hüquq müdafiəçilərinin doğrudan da çox belə deməli fədakar və çox da pozitiv çıxışlarını mən orada gördüm. Çox belə açıq bir müzakirələr idi və mən hesab edirəm ki, bizim hüquq müdafiəçilərimizi bəzən mətbuatda başlayırlar tənqid etmək onların müəyyən fəaliyyətsizliyindən və yaxud fəaliyyətlərində biraz ləkələrin olmasından. Ən azı dünənki iclasda orada olmaq lazım idi ki və görəsən ki, o dövlət rəsmləri ilə prokurorluq, Daxili İşlər Nazirliyi, Ədliyyə Nazirliyi, Milli Məclis, Prezident Aparatının işçiləri ilə ümumi yığıncaqda hüquq müdafiəçiləri hansı prinsipiallıqla o adları çəkilən və eyni zamanda heç adları heç yerdə olmayan, ancaq bəlkə də daha çox azadlığa layiq olan insanlar üçün nə qədər vuruşurdular. Yəni, biz bunu mən dünən həqiqətən şahid oldum və orada təmsil olunan hüquq müdafiəçilərinin əksəriyyətinə görə mən... Nə xoş bizə. Yəni, mən doğrudan da çox sevindim ona. Çünki mən özüm belə... Son vaxtlar ümumiyyətlə kimlərsə həbs olunmasından, kimlərsə həbs olunanda siyasilərdən gedir söhbət. İnsana elə gəlir ki, onları da müdafiə edən olmayacaq. Amma sizin dedikləriniz bunun əksini göstərir. Yox, yox, mən yenə də deyirəm. Çünki görmürük onların, yəni fəaliyyətini, onların səslərini eşitmirik, onların qırğını eşitmirik. Vaxt var idi, Novella xanımla misal gətirdi. Sarda bir hadisə baş verir, Novella xanım ilk olaraq orada var. Yəni hadisə yerində vaqe olurdu və prosesləri öz gözlərlə izləyirdi. Amma son vaxtlar biz bunu görə bilmirik, amma deyirsiniz ki, iclasda belə... Yox, mənə bir dəfə bir nəfər jurnalist dedi ki, siz niyə mənim məhkəmələrimdə iştirak eləmirsiniz? Tutaq ki, Rauf Mirqədirovun, Leylanın və yaxud digər məşhurların məhkəməsinə gedirsiniz, mənim məhkəmə gəlmirsiniz. Mən də ona dedim ki, bilirsiniz necədir, biz sizdən ötürü prezidentə müraciət eləmişik. Biz sizdən ötürü Daxili İşlər Nazirliyinə, prokurorluğa müraciət eləmişik. Bu sizə bəs eləmir. Bizim hamımız məşğul insanlarıq, hamımız Bakıda çox az oluruq və bizim hər bir məhkəməyə gəlməyə vaxtımız yoxdur. Ancaq vaxt var idi ki, inandırım sizi, biz mitingdə tutulan uşaqların arxasınca maşın sürürdük. Yəni, dəfələrlə olub. Yəni, sizin bu ofisə yaxın bir polis bölməsində də biz adamları, həmin o uşaqları biz çıxardınca polis bölməsinin qarşısında oturmuşuq. Yəni, belə vaxtlar vardı. Yəni, sadəcə... Amma indi o vaxtlar yoxdur. İndi bizim resursumuz yoxdur. Bizim gücümüz tükənib. Bizim, ola bilsin ki, adamların çoxu yaşdaşıb, ruhdan düşüb. Ancaq yenə deyirəm, dövlət qarşısında, dövlət strukturları qarşısında haqqı pozulan adamın haqqını tələb eləmək hüquq müdafiəçilərinin heç birinin əlindən alınmayıb. Və dünən onun üçün bir gözəl subut idi. Və dünən də çox gözəl bir fikir səsləndi. Media iştirak etmirdi. Media əvvəldə iştirak elədi. Dünənki iclasın sonu, demək olar ki, İkinci hissəsi sırf belə fikir mübadiləsi idi və dünən də orada bir yaxşı fikir səsləndi ki, hüquq müdafiəçisi deməli, dövləti, əgər hökuməti tənqid eləmirsə və hökuməti tənqid eləyib insanların haqqını tələb eləmirsə, o hüquq müdafiəçisi deyil. Və eyni zamanda qeyd olundu ki, hüquq müdafiəçisi hökuməti nəticəsiz və insanın hüquqlarına zərər gətirən prinsiplər əsasında tənqid eləyirsə, o da hüquq müdafiəçisi deyil. Yəni, hüquq müdafiəçisi heç kimə zərər vurmamalıdır. Hüquq müdafiəçisi heç bir insanın işini ağırlaşdırmamalıdır. Lazım gəlsə, hökumətdən xahiş eləməlidir. Bəzən hökumətdən danışıqlara getməlidir ki, onu azad eləsin.
lazım gəlsə hökumətə tənqid və təzyiqlər eləməlidir ki, hökumət onu azad eləsin. Genişləndirilmiş iclas idi deyirsiniz və orada saydınız, sadaladınız ki, hansı hökumət orqanları iştirak edirdilər. Maraqlıdır, qərbdən kim təmsil olunurdu orada? Çünki bildiyimizə görə, medianın yazdığına görə, Avropa İttifaqının rəhbəri Torbjörn Jagland bu birgə işçi qrupuna fəaliyyət göstərməkdən, birgə fəaliyyət göstərməkdən imtina edib. Yəni, kim təmsil edirdiniz? Yanglandın nümayəndəsi orada müşahidəçi qismində çıxış edirdi vaxtı ilə. Baxmayaraq ki, Avropa Birliyi, Avropa Şurası bunu özü yaratmışdı, deməli, bizim prezidentlə birgə təşəbbüs idi. O orada müşahidəçi qismində çıxış edirdi. Yəni, müəyyən qədər də normal münasibətlərimiz vardı onunla. Yanglandın özünlə də birgə bu məsələləri müzakirə eləmişdik. Və bizim üçün çox qəribə idi Yanglandın nümayəndəsinin geri çağırması. Dünən orada qeyd olundu, yəni hökumət nümayəndələri bunu öz məntiqlərindən dedilər. Biz isə öz məntiqimizdən bunu izah elədik. Biz hesab edirik ki, Yanglandın orada qalması bizə lazım idi, hüquq müdafiəçilərinə. Biz onu dərhal Yanglandın yazdıq. Mən özüm də şəxsən o barədə demək olar ki, müraciət eləmişəm və yazdıq ki, siz bizi burada dəstəkləyirdiniz. Biz sizə arxayın idik. Yəni, hökumətin nümayəndələrinin argumentləri güclü ola bilər orada. Çünki onlar ittiham tərəfi də ola bilərlər. Ancaq bizə orada dəstək lazım idi və biz o dəstəyi Yanglanddan gözləyirdik. Və onun nümayəndəsinin orada olduğu müddətdə elə bir ki, bir növ lap barış gedirdi, sülh barış var idi də orada. Yəni, indi demək olar ki, biz qalmışıq hökumətlə üzbəyüz, özümüz danışırıq. Ancaq indi Yanglant nə inir? İndi Yanglant Bakıya nümayəndəsi monitoring aparmağa göndərir. Orada da dünən qeyd olundu. Yəni, hökumət belə güman edir ki, o 52-ci maddəyə görə onun bura nümayəndə göndərmək səlahiyyəti yoxdur. Soyuq başının fikirləşəndə doğrudan hökumət çox düzgün argument tapıb. Yanglandın bura nümayəndəsinin monitoring aparmaq səlahiyyəti yoxdur. Amma verilən qərarların necə yerinə yetirildiyini, hansı formada yerinə yetirildiyini, ümumiyyətlə yerinə yetirildiyini bir yoxlamaq lazım deyilmi? Yox, yoxlamaq lazımdır. Mexanizm mən nəzərdə tuturam. Yəni, o mexanizmə görə hökumət Yanglandın nümayəndəsini Bakıya buraxmaya bilər. Yanglandın burada səfi və Yanglandın ola bilsin ki, yanlışlığı ondan ibarət olur ki, o, öz nümayəndəsini geri çəkir, özünün yaratdığı işçi qrupdan. Bütün insan hüquqları müdafiə təşkilatlarının təmsilçiləri var orada və bəzən o Avropa Şurasının nümayəndələrindən də prinsipial orada mövqə nümayiş elətdirirlər, məktub yazırlar, prezidentə müraciət edirlər və onları orada demək olar ki, izah etmədən, bizlə görüşmədən, bizlə qərarını elan eləmədən görüş qrupdan gedir, və bugün Azərbaycana monitoring üçün nümayəndə göndərir. Biz hesab edirik ki, onun biz ilə bu məsələləri müzakirə edəcək, demək olar ki, mexanizmi yoxdur. Mexanizmi var idi bu işçi qrup çərçivəsində. Ancaq belə o görüşlər mexanizmi fərqlidir. Yəni, onsuz da biz... Bəlkə qərarların yerini yetirilməsinə görə o da öz etirazını belə bildirir. Yəni, niyə saymırsınız ki, Avropa Şurası Məhkəməsinin qərarlarını niyə saymırsınız? Yanglandın nümayəndəsi həmin tədbirdə ümumiyyətcə danışmırdı. Oradaydı. Yəni, yox, ümumiyyətcə o orada danışmır. Yəni, ancaq belə virtual... Müşahidə aparır. Müşahidə aparır. Ona görə, yəni, Yanglandın ixtiyarı və çatırdı ki, hüquq müdafiəçilərini dəstəkləmək və onların argumentlərini artırmaq şərti ilə dövlətə müəyyən təzyiqlər eləsin. O təzyiqlər yalnız hüquq müdafiəçilərinin vasitəsi ilə mümkün idi. Təzyiqlərdən söhbət düşmüşkən, hökumət daim deyir ki, siyasi məhbus ümumiyyətlə anlayışı yoxdur, onu qəbul etmirlər bunu və onlar bildirirlər ki, bu siyasi məhbus oyunu ona görə ortalığa atılır ki, qərb bundan siyasi rıçaqlar, siyasi təzyiqlər vasitəsində Azərbaycana təzyiqlər göstərir. Bundan istifadə edir, Azərbaycana təzyiqlər göstərir. Bəs indi Azərbaycanın qərblə münasibətlərinin gərgin fonunda bilirsiniz söhbətləri, elə Yaqlant məsələsi var ortalıqda, sanksiyalar məsələsi var ortalıqda. Bu fonda ola bilərmi ki, Azərbaycanda bir inad olaraq həmin o sizin göndərdiyiniz o siyasi məhbus siyasından heç kimi azad etməsin?
inad olaraq? Yox, məncə Azərbaycan əksinə azad etməyə etsə daha yaxşıdır və azad etsə o Azərbaycan hökumətinin öz prinsipini göstərir ki, baxın, mən heç sizin nə burada nümayəndəniz var, nə sizin mənə elə bir ciddi ilişkilərimiz var, ancaq mən öz vətəndaşlarımı və cinayəti müəyyən mənada sübut olunan vətəndaşları mən azad eləyə bilirəm. Məncə Azərbaycan hökuməti bunu edə bilər və edəcəkdir. Bunu edəcək? Bunu edəcək. Gözləyək. Biz dünənləri bunu dedik hökumətə, hökumət nümayəndələrinə ki, siz çalışın bu məsələlərdə öz prinsipiallığınızı və öz demək olar ki, ardıcıllığınızı qoruyun. Avropa Şurası, Amerika və yaxud Avropa dövlətlərinin təzyiqi və təsirindən olub olmasından asılı olmayaraq. Çünki bu bizim, həm də bu bizim dövlətimizin işidir də. Yəni bizim dövlətimiz, siz deyirsiniz ki, bizim indi qərblə müəyyən qədər münasibətlər belə Amerika ilə münasibətlərdə müəyyən gərginlik yaranıb. Ancaq mən hiss edirəm ki, Azərbaycan hökumətinin daha çox marağındadır ki, bu saat demək olar ki, Qərb və Amerika ilə münasibətlərini balanslaşdırılmış, yəni biz o çox gülməli bir terminə gəlib çatıb, ancaq indi daha çox balanslaşdırılmasına ehtiyac var ki, Rusiyanın təzyiqindən biraz özünü sığortalasın. Ümumiyyətlə, nə düşünürsünüz Azərbaycan o siyasi məhbusları saxlamaqla nə sübut eləməyə çalışır? Hökumətdən gedir söhbət, hakimiyyətdən gedir söhbət. Əvvəla, yəni, siyasi məhbuslar... Çünki, yəni, bu sualın davamı olaraq. Çünki siyasi məhbuslar həbs olunduqdan sonra bütün dünyada, dünya deyəndə əsasən də insan haqlarına qiymət verən ölkələrdə, onların adları çəkilir, bütün beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətini pisləyirlər, bəyanatlar verirlər, Azərbaycan hakimiyyətinin üstünə gəlirlər. Hər hansı bir tədbirdə Azərbaycan hakimiyyətinin rəsmlərinin qarşısına bu məsələləri qoyurlar və bu sözsüz ki, imic məsələsidir, Azərbaycanın imicinə bir zərbədir. Onları içəridə saxlamaqla, həbs etməklə nəyi sübut etməyə çalışır dünyaya? Yəni, hökumətin arqumentindən çıxış eləsək, bizim siyasi məhbus hesab elədiyimiz adamları hökumət siyasi məhbus hesab eləmir. Bəli, bayaq dedim. Hə, ona görə də... Ümumiyyətlə, bu anlayışı qəbul etmir. Anlayışı qəbul etmir, ancaq siyahılara baxır. Hə? Yəni, bunun özü müəyyən qədər, demək olar ki, o bir, necə deyərlər, bir daxili, bir danışı, yazılmamış kompromisdir. Hökumət onların heç birini siyasi məhbus hesab etmir. Yəni, hökumət hesab edir ki, onların hamısının müəyyən qədər cinayətləri var və o cinayətləri də məhkəmələrdə sübut eləyib. Bizim təbii ki, şübhələrimizi biz qeyd edirik ki, konkret bu o insanlar ki, onlar ictimai fəal insanlardır, onlar bu cinayətləri eləyə bilməzlər. Ancaq doğrudan da siyahlılar var, müxtəlif siyahlılar. Var, demək olar ki, 93 nəfər hazırlanmış bu yaxınlarda da dünən və sıra gün o siyahı çıxdı. Bizim işçi qrupunun iclasından əvvəl var hüquq müdafiəçilərinin hazırladığı, digər yəni işçi qrupda təmsil olunan hüquq müdafiəçilərinin hazırladığı siyahı. Yəni ki, demək olar ki, neçədir? Biz, yəni bu hüquq müdafiəçilərinin ki, hazırladığı siyahıda orada haradasa 40-a, 45-ə yaxındır. Niyə görə 45? Yəni o 93 nəfər ki, indi hazırlanıb müstəqil yəni işçi qrup ki, alternativ işçi qrup tərəfindən o işçi orada hazırlanan siyahıda olan adamların böyük əsəriyyəti, üzrəsən böyük əsəriyyət haradasa bir 40 nəfəri islamçılar və bu dini ekstremizmlə bağlı hökumətin cinayət işi qaldırdığı insanlardır. İndi təsəvvür eləyin, orada elə adamlar var ki, onlar Azərbaycanda homoseksualistləri yandırmağa çağırırdılar. Və yaxud, yəni siyahıda var o adamlar, indi mən konkret adını çəkib tamaşaçılarımızı yormaq istəmirəm də. Yəni, biz hesab edirik ki, o siyahlara bir növ, bir reviziya olmalıdır. Mən bir nəfərin adını çəkim, siz deyin, o sizin siyahıda var, yoxsa alternativ dediyiniz başqa qrupun, Abgül, Hacı Abgül, səhv etmirəm, Süleymanlıdır, familiyası dindardır. Var mı sizin siyahınız? İslam Partiyasının... Bilmirəm, doğrusu, yəni dəqiqliyinə... Dəqiq deyə bilmərəm. Taliyyə Bağırzadə məncə hər iki siyahada var idi. Hər iki siyahada var. Hə. Anladım. Siz deməli, fəaliyyətləri istiqamətində siz məhdudiyyətləri qoyursunuz öz siyahınıza. O birisi siyahada isə dediyinizə görə, yəni fəaliyyətində daha çox qiymət vermirlər, elə, yəni biraz fəaliyyət...
belə deyək, siyasi fəaliyyəti məsələn, varsa, təhsil nazirliyinin qarşısında hicab əleyhinə olan mitinqdə işte, çıxış edənlərin çoxu var, misal üçün, o siyahada. Sonra onların siyasi. Yəni mənim o alternativ. Amma o ifadə azadlığıdır. Yox, başa düşürəm. Başa düşürəm. Yəni buna görə həbs olunublar. Yox, biz nəsə bu bir bizim yox, mən demirəm ki, biz onu qəbul etmirik. Yox, yox, əstəğfurullah. Bizim deməyimizdə məqsəd odur ki, bu hüquq müdafiəçiləri ki, hansılar ki, onlar öz siyahlarını tərtib ediblər alternativ. Onlarda məhz o İslam hökumətin dini ekstremizmdə ittiham etdiyi adamların sayı çoxdur. Bizim siyahda onlardan bir neçəsi var. Aha. Yəni, fərq bunda ondandır. Qalan insanların heç birində fərq yoxdur. Aha. Anladıq. Bir adamda da fərq yoxdur. Mən sizə əmin edirəm ki, o 93 nəfər ki, siyahı var, o siyahının çoxu elə bizim siyahı ilə üst-üstə hazırlanıb. Vaxtı ilə Rəsul məhkəmə, deməli, türməyə getməmişdən əvvəl. Rəsul Cəfərov. Rəsul Cəfərov dəvət olunmuşdu o vaxtı Novella xanımın ofisinə və o siyahının demək olar ki, yenilənməsi istiqamətində birgə söhbət gedirdi. O vaxtı Rəsul Cəfərov, Səfid Mürəfsi, Leyla Yunus və digərlər birlikdə bir siyahı ortaya çıxmışdı. Yəni o vaxtı orada 98 nəfər idi. Bəli, 98 nəfər idi. Sonra yavaş-yavaş artdı, azaldı və son siyahı 93 nəfər deyirsiniz. Onlarda mən gördüyüm siyahıda 80 idi. Yəni son günləri artırıblarsa bunu deyə bilmərəm. Məncə 93 nəfər idi. Çünki indi lap axır vaxtlar həbs olunan bir neçə nəfər var. Fuad Qəhrəmanlının da onlar salmışdılar ora. Yəni yeni həbs olunanlar. Bizim bir demək olar ki, fərqimiz də onlardan ibarət idi ki, biz məhkəmə prosesi bitməmiş adamları hələ siyasi məhbus siyahısına salmaqdan çəkinirdik. Bu prosedur baxımından bəlkə normal bir addımdır. Yəni, onları vicdan məhbusu elan edib kampaniya aparmaq olar. Ancaq sən əgər Əf komissiyasına müraciət edirsən ki, o insanları azad eləsinlər, prosedur baxımından sən onların məhkəmə yekununu gözləməlisən. O baxımından yəni Əvəz bəy, çox az vaxtımız qalır. Mən istəyirəm ki, digər məsələlərdə münasibət alım sizdən. Sanksiyalar məsələsi. Bilirsiniz ki, ABŞ-ın Venesiya komissiyası, onun belə deyək, rəhbəri Chris Smith Azərbaycanla bağlı bir sənəd layihəsi hazırlayıb və artıq bu layihə təqdim olunub Konqresə. Buna Azərbaycan tərəfi də özünə məxsus şəkildə Azərbaycan parlamentinin bir üzvü özünə məxsus şəkildə bir cavab verdi. O, bunun alternativini yaradıb onlara qarşı qoyub. Bu nə deməkdir? Yəni, bu Chris Smith-in hazırladığı layihə hər halda belə götürəndə bəziləri hesab edirlər ki, bu Azərbaycanın xeyrinədir. Yəni, bu insan haqlarına əməl etməyə, demokratiyaya qayda-qanunu burada riayət etməyə çağırır. Amma buna belə qarşılıq verməyə necə qiymətləndirirsiniz? Əvvəla, Azərbaycan hökuməti hansı addımları atmalı idi? Əvvəla, yəni sanksiyalar bu Respublikaçılıq partiyasının bilirsiniz ki, daha çox bu prezident seçkilərində onların arasında gedən rəqabətin bir nəticəsi də ola bilər. Yəni ondan doğan, təzahür eləyən bir demək olar ki, addımdır. Yəni Respublikaçılar partiyası bu saat maraqlıdırlar ki, onlar demək olar ki, bu Obama hökuməti dövründə əməkdaşlıq olunan Azərbaycan, yəni baxmayaraq ki, Azərbaycanın münasibətləri məhz Obama hakimiyyəti dövründə pisləşdi, ancaq Azərbaycan ümumiyyətcə strateji bir partnyordur. Və onlar çalışırlar ki, bunu ilə Azərbaycanı daha çox özlərinin yanında görsünlər və Azərbaycanı Rusiyanın bu Rusiya qarşı sanksiyalarda demək olar ki, Azərbaycanın mövqeyini konkretləşdirməyə sövq eləsinlər. Eyni zamanda Azərbaycanda insan hüquqları arqumentləri də mən həmin o dinləmələrdə baxdım və orada demək olar ki, kifayət qədər Sambalı, Amnesty International-dən Human Rights Watch-un nümayəndələri iştirak edirlər və kifayət qədər Sambalı insanlarıdır və onlar doğrudan da istəyirlər ki, Azərbaycanda insan hüquqları və demokratiya bərqərar olsun və insanlar həbsdən azad olsunlar. Bunu biz də istəyirik, biz də dövlətimizə bunu xahiş edirik, hər dəfə təklif edirik və burada, yəni bu tələblərdə biz qəbahət bir şey görmürük. Qəbahət görülən şeylər odur ki, Amerika əgər deməli, qətnaməni qəbul edəcəksə, Azərbaycanı Rusiyanın yanına atacaq. Bizim Amerika diplomatlarına, demək olar ki, məsləhətimiz və onlarla görüşməyə indi
az imkanımız oldu. Bir neçələrlə yazışmalarımızda və görüşməmizdə biz Amerika diplomatlarına çatdırdıq ki, təbii ki, bu cür qərar, sərt qərar Azərbaycanı yolundan döndərməyəcək. Yəni Azərbaycan onun üzərinə gəldikcə Azərbaycan da öz addımını möhkəm atacaq. Çünki bu bizim artıq son illərdə bizim dövlətimizin göstərdiyi bir təpkidir. Yəni bizlə güclə danışmayın. İstəyirsən Amerika ol, istəyirsən Avropa Birliyi ol, Rusiya ol. Yəni Azərbaycan özünü müəyyən qədər bu o yumruqlardan qoruya bilib. Çünki onun arqumenti nə o idi ki, mənim ərazim işğalını heç kim mənə yaxınlaşıb mənim problemimi həll eləmir. Məni qoymusunuz tək, indi məni ilə yumruqla danışırsınız. Və ona görə Azərbaycan hökumətini biz dedik ki, bu cür bəyanatla, bu cür qətnamə ilə siz başqa istiqamətə yönəldəcəksiniz. Və biz qətnamədəki bəzi şərtləri bu cür sərt qoymaqla bu ölkədə islahatların aparılmasından çox qapıların bağlanmasına yol açacaqsınız. Bu yəni bizim demək olar ki, fikrimizdən. Azərbaycanın buna belə münasibəti də bayaq qeyd elədiyim kimi. Azərbaycan göstərir ki, mən yəni kifayət qədər burada sizin maraqlarınıza vaxtilə xidmət eləmişəm. Amerikanı Azərbaycan gətirib regiona, əgər nəzər alsaq. 94-cü ildə Amerikanın demək olar ki, Dağlıq Qarabağ münaqişəsinə Amerikanı Azərbaycan gətirib. Yəni, biz Amerikanın əsas partneri... Bəlkə elə qərb bununla demək istəyir ki, bəsdir, balanslaşdırılmış siyasət deyib, gəh o tərəfə, gəh bu tərəfə oynadınız, konkret bir yönünüzü seçin, konkret mənə tərəf gəlin. Son olaylar da bilirsiniz, şərq tərəfdaşlığında, həm də bildiyimə görə sizin koordinatorsunuz, yəni Azərbaycan tərəfindən. Bilirsiniz ki, Ukrayna artıq və Gürcistan artıq oru ilə vizası gediş-gəliş əldə etdilər və Azərbaycan bu məsələdən də kənara qaldı. Bəlkə onlar demək istəyirlər ki, artıq bir yönünüzü seçin sizdə. Çünki Ukrayna və Gürcistan artıq yönünü seçdilər. Ermənistan da bir tərəfdən artıq yönünü seçib, bilirik. Azərbaycan hələ ortalıqda. Bizim yönümüzü seçməyimiz bizə baha başa gələcək. Birinci, biz əgər yönümüzü seçib qərb tərəfə getsək, Rusiya Qarabağı tanıyacaq. Biz də olacaq Gürcistanın bir günündə. Yəni, əgər bugün indi bizim, demək olar ki, imkanımız... Qarabağı tanıdı ya və yaxud da tanımadı, Əvəz bəy. Faktik olaraq bu torpaqlar bizim əlimizdə deyil. Yox, bir şey var ki, bizim əlimizdə manevr üçün... 22 ildir. Bir var ki, bizim əlimizdə manevr üçün imkan var. Bir də var ki, heç bir imkanımız yoxdur. Bu günləri Azərbaycan özü danışıqlara gedib, müəyyən pulla, güclə, müharibə ilə, nə bilim, nə iləsə işğal olunmuş əraziləri qaytarmaq üçün imkanı var. Gürcistanın bu imkanı da yoxdur. Və yaxud Abxaziya, Osetiya artıq bilirsiniz ki, Rusiyanın əlazisidir. Bu birinci, yəni Azərbaycan, baxmayaraq ki, bizdə bu Azərbaycanın o balanslaşdırılmış siyasəti ikrah doğurur bizim ictimaiyyətdə. Ancaq İndi elə bir vaxtdır ki, iki qoşlar dalaşanda sən gərək kənarda durasan ki, sənin başında çatlamasını. Azərbaycan indi öz yolunu tutub, qərblə də dostluq edir, Avropa ilə də, Amerika ilə də, Rusiya ilə də. Və indi əgər Amerika doğrudan da Azərbaycanın inkişafına dəstək vermək istəyirdisə, bizim 1% neftimiz var və bizim 1% neftimizin heç indi dəyəri yoxdur. Bizim iqtisadi cəhətdən də dəyərimiz aşağı düşüb. İndi biz hansı tərəfə getsək, biz gücsüz adam olacaq. Ona görə neçə ki, o deyir, canımızda can var, neçə ki, ayaqlarımız tutur, biz o neytrallığımızı qoruyub saxlamalıyıq. Neytrallığın qorubub saxlamamız bizim ərazimizin itirilməməsinə bir şans olacaq. Neçə illərdən Azərbaycan balanslaşdırılmış siyasət irəli sürür və demək olar ki, Qarabağla bağlı nailiyyəti yoxdur. Yəni, Qarabağ hələ də Azərbaycana qaytarılmıyıb, yəni işğal altındadır. Bundan sonra belə fəaliyyət yenə balanslaşdırılmış siyasət həyata keçirsə, nə qədər əminlik var ki, Qarabağ işğaldan azad olunacaq? Rusiya azad edəcək mi ümumiyyətlə onu? Yox, Rusiya bir mənalı azad etməyəcək və Rusiya nə Ermənistanı əldən buraxacaq, nə Azərbaycanı. Bizim, yenə deyirəm, baxın Gürcistanın və Ukraynanın ərazi itkiləri vəziyyətində də indiki münaqişələr asanlığının həllini tapmır. Onun bir dənə həlli tapmaq yolu var. Həmin o, demək olar ki, subyekt tanınır və həll olunur. Ən asan yolu bu saat budur.
Əgər Azərbaycan 20 il müddətinə də, 25 il müddətinə həmin o demək olar ki, tanınmanın qarşısını ala bilib və Ermənistanı demək olar ki, bir bu bütün proseslərdən saxlaya bilibsə, bunun özünün nəticəsi olacaq. Bu elə belə deyil. Bunun bir nəticəsi olacaq ki, biz nə zamansa yumruğumuzu doğrudan da, yəni bugünkü o sərhəddə elədiyimiz o hərbi əməliyyatları indi biz artıracaq. Bir vaxt yumruğumuzu stolun üstünə vuranda Ermənistan əvvəlki Ermənistan olmayacaq. O da yumruğunu vuracaq. Ancaq təbii ki, əsas məsələ odur ki, biz Ermənistanı getdikcə bax belə iflic vəziyyətində salan bir siyasətlə məşğul oluruq ki, o şans verilməsin ki, Qarabağın inkişafına Ermənistan pul sərf eləsin və yaxud Qarabağı bütün dünya tanıda bilsin. Qarabağ erməniləri harada görsənirlər, Azərbaycan onu blok eləyir. Harada onlara hansısa bir təşkilat gəlir, Azərbaycan onları qara siyahıya salır. Bu çıxış yolu deyil, ancaq bu çıxılmamazlıqdan çıxış yoludur. Əvəz bəy, son sualımı verirəm və çox qısa cavab istəyirəm. 2015-ci il yekunlaşdı və Qarabağ yenə də Qarabağ danışıqları belə deyək, bu ildə də alınmadı. Son ötən həftə hər iki prezidentin, Azərbaycan prezidenti və Ermənistan prezidentinin görüşü də nəticəsiz başa çatdı. 2016-cı il gəlir və deyilənlərə görə proqnoz belə edirlər ki, bu illərdə də heç bir danışıqlar alınmayacaq. Siz nə düşünürsünüz? Çox qısa. 2016-cı il çox dinamik bir il olacaq. Çünki 2016-cı ildə proseslərin hansı istiqamətdə getdiyini tapmaq çətin olacaq. Həm sədrlər ola bilsin ki, 2016-cı ildə başlarını biraz bitirəcəklər. Ola bilsin ki, hətta ATƏT-in Minsk qrupu həm sədrliyinin tərkibinin dəyişdirilməsi doğrudan da gündəmə gələcək, müzakirə olunacaq. Cəbhədə vəziyyət daha gərginləşəcək və Azərbaycanın Ermənistanla demək olar ki, Azərbaycanın Ermənistanla danışıqlar prosesində bir müddət fasilə yaranacaq və o meymunun xasiyyətindən irəli gələrək küsüb gizlənmək xüsusiyyəti də olacaq və mən ancaq 2018-ci illərin 2017-2018-ci ilin əvvəllərinə məncə daha çox 2018-ci ilin əvvəlinə tərəflər yenidən o masa arxasına oturacaq. Yenidən masa arxasına oturacaqlar. Bir qədər uzaq oldu. Təşəkkürümü bildirirəm Əvəz bəy, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Studiyamızın qonağı konfliktoloq, hüquq müdafiəçisi, humanitar tədqiqatlar cəmiyyətinin sədri Əvəz Həsənov idi. Növbəti görüşlərə dək.